Qarabağ Azərbaycanın bir hissəsidir və Ermənistan cəmiyyətində Qarabağın öz müqəddəratını təyin etmə və status anlayışı yanlış başa düşülürdü. Bunu Başnazir Nikol Paşinyan parlamentdə çıxışı zamanı deyib. Qarabağ Azərbaycanın bir hissəsidir, lakin erməni reallığında bütün bunlar səhv başa düşülürdü. Çünki Ermənistan ictimaiyyətinin 1996-cı ildən Lissabon sənədinə çıxışı yoxdur deyə o vurğulayıb. Onun sözlərinə görə Ermənistanın klerikal feodal elitası hakimiyyəti ələ keçirmək və saxlamaq üçün Ermənistan xalqını Qarabağla bağlı aldadıb və çaşdırıb. Qarabağla bağlı bütün həqiqət məhz budur deyə Nikol Paşinyan bildirib.